Zakir Yusipov adına 194 nömrəli tam orta məktəbin dəmir hasarına hardasa 3 metr məsafədə tikilib. Gördüyünüz bu yarım tikili və təzə belə deyək də daşlardır və tikilməkdə davam edir. Sadəcə kənardan çox maraqlı, tragikomik bir vəziyyətdir. Sanki uzun illərdir evsiz qalan bir ağaca ev tikilir. Məlum, tikildikdən sonra ağacın taleyi necə olacaq? Kökündən kəsiləcək. Çünki gördüyünüz mənzərə onu deməyə əsas verir və hətta burada bu tikiliyə göz dəyməsin deyə üzərlik də var. Nə deyək? Təbiətimizə növbəti zərbə. Sahibkarın kimliyini, bu ağaclar ətrafında nə kimi planlar qurulduğunu öyrənə bilməsək də, ətrafda yaşayan sakinlərlə dərdləşə bildi. Dedilər ki, 20 gündən çoxdur bu həmişə yaşıl ağacların ətrafında hörgü işlərinə başlanılıb. Nə tikilidir burada tikilir? Bilmirsiniz, yəni bu ərazidə yaşayırsınız? Bilmirik, bu ərazidə yaşayırıq, bilmirik. Xəbərimiz yox. Neçə müddətdir ki, bu tikilir? 15 gündür. 15 gündür başlayıb. Bilə-bilə ki, ağacın ətrafında tikirlər də, yəqin ki, sonradan ağaclar... Ağacın ətrafında yox, ağac ortada qalır, o düzgün döy də. Ağac ortada qalır, yaşlılığı məhv eləyirlər, ağacı məhv eləyirlər. Ən ürək dağlayan mənzərə isə gördüyünüz bu kadrlarda əks olunub. Yük maşınları, hörgü daşlarını düz ağacların dibinə boşaldıb. Elə çəkiliş apararkən yaşlı bir kişinin əlində balaca bir tink ərazidən keçdiyini gördük. Bir-birinə zidd olan iki mənzərə. Bir tərəfdə deməli, obyekt tikirlər, hansısa bir obyektdir, ağacları hasara alırlar. Sonrakı taleyi də məlum. Digər tərəfdə də siz və əlinizdə tink. Bunu əkirəm ki, gözəllik olsun, yaşlılıq olsun, cəmatın nəfəs. Bu ekologiyaya görə adım əlləşir ki, ağaca ki, mən ağac həvəskarıyam, mən evdə harada olsam əkirəm. Mən onları həmişə yetişdirirəm. Bu ərazidə yaşayırsınız siz? Bəli, aşağıda yaşayıram biraz, aşağıda. Bu tikilidən yəqin məlumatlısınız da? Məlumatım belə ki, tikiblərdə bilmirəm kimdir, həqiqi bilmirəm. Bir aşağıda olurum mən qarajın yanında. Allah, nə bilim, Allah ağıl versin elənki insanlara. Təbiəti qorumaq lazımdır. Belənki yerdə yoxdur da. Çox yerdə belə şeylər görür adam. Heyslənirik, çox heyslənirik ki, təbiət qorumaq lazım. Məsələ münasibətlərini öyrənmək üçün elə ərazidəcə Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Bildirildi ki, məsələ dərhal araşdırılacaq və lazımi tədbir görüləcək. Bəli, müəyyən cəza tədbirləri, cərimələr tətbiq olunacaq. Ancaq bu nəfəsimizi kəsənlərə dərs olacaqmı? Çətin, ən azından bugünə qədər dərs olmadığı göz qabağındadır. Aytən Sakitqızı, Xəyal İskəndərov, APA TV.